Salam əziz izləyicilər. Şabran rayonunda 1983-cü il təvəllüdlü Şərti adla Tural 1957-ci il təvəllüdlü həmkəndisi Sevdaya təcavüz edib. Teleqrafkomun əldə etdiyi məlumata görə hadisə Şabran rayonunun kəndində baş verib. Tural ərinin ölməsi və yeganə övladının həqqi hərbi xidmətdə olması səbəbindən fərdi evdə tək yaşayan Sevdanı zorlamaq qərarına gəlib. Bu məqsədlə 2021-ci ilin martın 22-sində 23-sünə keçən gecə saat 3 radələrində sərxoş vəziyyətdə yaşadığı kətdən piyada qonşu kəndə gəlib. O Sevdanın evinə daxil olub və zorla qadınla cinsi əlaqədə olub. İstintaq orqanı tərəfindən Turalın barəsində cinayət məcəlləsinin 149.1-ci zorlama maddəsi ilə ittiham elan edilib. Cinayət işi Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Fəhmin Hümbətovun sədirliyi ilə araşdırılıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən Tural ona elanmış ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, martın 22-sində təqribən gecə saat 23 radələrində həmkəndliləri və qayını ilə birlikdə kafedə bir neçə saat yeyib içiblər. Həmin vaxt hatırlamadığım həcmdə araq etmişəm. Daha sonra bizon içkisini içkisinə keçdim. Bundan sonra heç nə yadımda qalmayıb. Bir də səhər saat 4 radələrində evimizin arxasında ayılmışam. Üzərimdə heç bir xəsarət olmayıb, deyə təqsirləndirilən şəxs bildirib. Tural daha sonra qeyd edib ki, zərərçəkmiş Sevdanı tanımayıb, onun evinə getməyib və onu zorlamayıb. Bildirib ki, ibtidai istintaq zamanı onun ifadəsi təzyiq altında imza edib və orada nə yazılmasından xəbəri olmayıb. Məhkəmə Turalın bu ifadəsini özünü müdafiə xarakterli qiymətləndirib və bu səbəbdən onun ibtidai istintaq zamanı verdiyi ifadəsini tədqiq edib. Tural ibtidai istintaq zamanı verdiyi ifadəsində yeyib içdiyini, daha sonra sərxoş vəziyyətdə Sevdanın evinə getdiyini, zorla onunla cinsi əlaqədə olmasını geniş danışıb. Zərər çəkmiş qismində ifadə verən Sevdanın sözlərinə görə, əri 2018-ci ildə ölüb. Bir oğlum var. Oğlum 2019-cu oktyabr-noyabr ayında hərbi xidmətə gedib. 2021-ci il aprelində qayıdıb. Evdar qadınam. İnək saxlamaqla dolanıram. Qardaşım da kömək edir, deyə zərər çəkmiş qeyd edib. Zərər çəkmiş bildirib ki, 2021-ci ilin martın 22-sində bütün günü evdə olub. Mal heyvanla məşğul olmuşam. Axşam saat 23 radələrində yataq otağına keçərək yatmışam. Martın 22-sindən 23-sünə keçən gecə saat 3 radələrində gecə qaranlıqda qapı açılaraq içəri bir nəfər girdi. Kim olmasını qışqıraraq soruşdum. Həmin şəxs yaxına gəldi və ağzımı burnumu tutdu. Daha sonra oğlunu görmək istəyirsən, ölmək istəyirsən, sualını verdi. Dedi ki, ölmək istəmirəm. Dedim ki, ölmək istəmirəm, mənimlə olmalısan. Ona etiraz etdim. Məni sürtləyərək xalçanın üzərinə apardı. Orada zorla mənimlə cinsi əlaqədə oldu, deyə zərər çəkmiş qeyd edib. Sevda bildirib ki, müqavimət göstərməyə çalışsa da onu gücü çatmayıb. Zorla onunla cinsi əlaqədə olan şəxs hədə qorxu gəlib. Baş verənlər barədə heç kimə deməməsini tapışırıb. Əks halda öldürəcəyi ilə hədələyib. Sevdanın bu sözlərinə görə təcavüz edən şəxs evdən çıxdıqdan sonra qonşuya gedib və Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng vurub. Sevda qeyd edib ki, təqsirən şəxs onu zorlayan zaman telefonunu yandırıb, ona əxlaqsız şəkillər və videolar göstərib. Həmin qaydada cinsi əlaqədə olmaq istəyib. Bu zaman qaranlıqda həmin şəxsin üz cizgilərini gördüm. İlkin olaraq onunla düşmənçilik edən qohumum Səidənin qardaşından şübhələndim. Lakin polisdə tanınma zamanı təqsirləndirilən şəxsi gördükdə üz cizgilərini onu xatırladım və tanıdım. Məhkəmənin hökmü ilə Tural 7 il müddətinə azadlıqdan məhrum edilib.